Salam, hər vaxtınız xeyir. Əziz kanal izləyiciləri, bugün Xırdalan şəhərində düşünə bir qiymətə texnikonun yanında bir otaqlı, əşyalı, həyət evimiz satışa çıxıb. Bu gördüyünüz əşyaların hər biri evimizin içində qalmaq şərti ilə satılır. Paltar yan maşındır, bura mətbəxidir və burada sanuzelidir. Qazı suyu işığı hər bir şey daimidir. Bugün üçün 250 manata rahatlıqla kirayə vermək olar. İstəsəz yaşamaq, istəsəz kirayə vermək üçün əlverişli şəraiti var. Və bu da ev telefonudur, xəttidir, krosnusu. Bu pəncərəsi də yola baxır. Əsas yoldan 100 metr içəridədir. Araz market, bazar üstü, rahat market evimizin yanında yerləşir. 119 keçir, əcəmiyə kimi gedir. 3 daş kürsülüdür, istiliyi də İran peçidir, bugün Ceyran peçidir belə. Və həyətimizin üstü bağlanıbdır. Hazırda, yəni burada da pəncərə var, hava gəlmək üçün. Qiyməti 22 min manatdır. Real alıcıya cüzi indirim olacaq. Bu qədər. Xahiş edən kanalıma abunə olub, bəyən düyməsini vurmağı unutmayın. Təşəkkürlər.